Və indi Allahın bu bir imtihanıdır. Azərbaycan xalqından xahiş edirəm, bu işdə bizə dəstək olsunlar. Bir müddət əvvəl kanalımıza Mirvari ağaları müraciət edərək, oğlunun əməliyyat olunması üçün 8000 dollar lazım olduğunu və onun bu əməliyyatı üçün maddi imkanının olmadığını bildirmişdi. O kanalımız vasitəsilə Azərbaycan xalqından kömək istəmişdi. Artıq yenidən Mirvari ağaları bizə sevindirici xəbərlə geri dönüş edərək, oğlunun əməliyyat olunduğunu bildirib. Ancaq növbəti əməliyyat üçün bir daha xalqımıza müraciət edərək, övladına yardım edilməsini xahiş edir. Kanal 13 olarak bu cür geri dönüşler bizi çok sevindirir ve hakikaten de çektiğimiz eziyetin boşa gitmediğini görürük. Çünkü biz elə bunun için çalışırıq. Ümid edirik balaca balanın müalicəsi için lazımi vəsait tez bir zamanda yeniden yığılar. Azərbaycan xalqına öz təşəkkürümü bildirirəm. Allah Azərbaycan xalqına olsun. İlk növbədə kanal rəhbərlərinə öz təşəkkürümü bildirirəm. Səhifə rəhbərlərinə öz təşəkkürümü bildirirəm. Kanal 13'ün bütün rəhbərlərinə öz təşəkkürümü bildirirəm ki, mən oğlum Mir İsmail, mən bir neçə vaxt bundan qabaq demişdim ki, bir xarici ölkədə əməliyyat olmalıdır gözündən, gözündə şiş var idi, o şiş götürülməlidir, o şiş yanmalıdır və həmən kanalların vasitəsilə xalqımız, millətimiz dəstək oldu, Mir İsmail əməliyyat oldu, Allah canını sağ eləsin bütün Azərbaycan xalqının bir daha və oxu az saytı var, onun da rəhbərinə öz təşəkkürümü bildirirəm. Və Mir İsmail əməliyyat olub, inşallah ki, Allahın izniylə Mir İsmail 3 ay ərzində Türkiyənin Ankara şəhərində idi. Burada müalicə alınmalıdır və o müalicənin də alınması üçün mənim o vəsaitə gücüm yetmir. Mən bir daha Azərbaycan xalqından xahiş edirəm, bir çarəsiz ata kimi. Mənə dəstək olun, bu oğlumu inşallah sağ salamat Azərbaycana dönsün inşallah, uşaqlarla qoşulub oynasın. Allah heç bir valideyni, heç bir atanı, heç bir ananı çarəsiz eləməsin. İnşallah ki, mən inanıram ki, o məbləği 8000 dollar məbləğin yığan xalqım Allahın izniylə 5000, 4000 dollar vəsait lazım ki, bunun burada qalıb malizə eləməyəm. İnşallah ki, o vəsaiti də yığılar Allahın izniylə Mir İsmail sağ salamat vətənə dönər. Buradan nömrəmi demək istəyirəm 055 ilə 757 52 42. Bu uşaq sizin sayənizdə əməliyyat oldu, sizin sayənizdə Türkiyəyə gəldi, sizin sayənizdə inşallah göydə Allah yerdə gözəl millətimin sayəsində də Azərbaycana dönəcək. İnşallah. Allah millətimi qorusun, Allah köməyiniz olsun, Allah hər bir üzünə razı olsun. Sizin hamınıza təşəkkür edirəm. Sağ olun.